Vüqar müəllim, bu sərəncam dedik 2 milyona yaxın şəxsi əhatə eləyəcək, maaşların artırılması nəzərdə tutulur, müavinətlərin artırılması nəzərdə tutulur, kommunal xərclərlə bağlı bəzi güzəştlər nəzərdə tutulur, endirimlər gözlənilir. Ümumiyyətlə, bu paketin tam olaraq araya ərsəyə gətirilməsi üçün, tam təmin edilməsi üçün bizdən tələb olunan nədir? Təbii ki, maliyyə təminatı var. Nəzərə alsaq ki, Maliyyə Nazirliyi tərəfindən elan olunan 2022-ci ilin ilkin büdcə göstəricilərində də əmək haqqı və pensiyaların artırılması nəzərdə tutulmuş. Amma Cənab Prezidentin son sərəncamından sonra yeni bir sosial paketin təqdim edilməsi nəzərdə tutulur. Və xüsusən 2022-ci ilin dövlət büdcəsinin xərclərin təxminən 40%-ni sosial xərclər təşkil edəcək. Və nəticə itibarən biz daha geniş kateqoriyanı əhatə edən sosial paketin təqdim edilməsini müşahidə edir. Bu sosial paket bir tərəfdən dövlət büdcəsinə maliyyələşən vətəndaşlarımızın əmək haqqlarının artırılmasına xidmət edəcək, imkan verəcək. Bildiyiniz kimi, ilkin elan olunan rəqəmlərə əsasən əmək haqqı və pensiyalar sektordan asılı olaraq 20-40% həcmində artırılacaq və əslində artım olaraq kifayət qədər böyük rəqəmlə ifadə olunacaq artımlardan söhbət gedir. Eyni zamanda bu həm də digər sosial proqramlara təsir göstərəcək. Çünki nəticə etibarən əgər orta aylıq əmək haqqı artırsa, eyni zamanda orta pensiya məbləğində artımlar varsa, bəndə sosial proqramlarda ödənilən vəsaitin həcmini praktik olaraq artırmış olacaq. O baxımdan birbaşa və eləcə də dolayı olaraq bu sosial paketdən faydalanacaq vətəndaşlarımız olacaq. Birbaşa olaraq, təbii ki, bu birbaşa əmək haqqı pensiya və eləcə də digər təqaüdlərin artırılması anlamına gəlir. Dolayı artımlar, xüsusən də sosial proqramlardan maliyyələşən və sosial proqramlardan faydalanan vətəndaşlarımızın gəlirlərinin, aldıqları vəsaitin həcminin artması formasında özünü göstərəcək. Baxımdan, əhatəlidir, sistemlidir və daha çox vətəndaşımızı əhatə edəcək və praktik olaraq, xüsusən də bu 2022-ci ildə nəzərə alsaq ki, 2021-ci ildə istehlak bazarının qiymət artımları müşahidə olunur və Dövlət Statistik Komitəsinin məlumatında da qeyd olunur ki, son 9 ayda praktik olaraq biz hətta rəsmi statistikada hər ay əvvəlki aya nisbətən qiymətlərin artmasını müşahidə etmirik. Və xüsusən də rəsmi statistika göstərir ki, ərzaq məhsullarının qiymətlərində artımlar var. Həm 9 aylıq, həm də aylıq müqayisədə. Ona görə də sosial paketin təqdim olunması, həm də qiymət artımlarının təsirini minimallaşdırmaq məqsədi daşıyır. Çünki bugün bildiyiniz kimi qiymət artımları yalnız daxili faktorlarla bağlı deyil. Eyni zamanda idxal inflyasiyası var. Dünya bazarında post-lockdown tədbirlərindən sonra biz qiymətlərin artmasını dünya bazarında müşahidə edirik. Və nəticədə ölkəyə idxal olunan gətirilən ərzaq beləcə də qeyri-ərzaq məhsullarının qiymətlərində də artımlar müşahidə olunur. Və paket həm də vəsənə birbaşa məhz həmin qiymətlərin vətəndaşlarımızın sosial vəziyyətinin təsirlərini minimallaşdırmaq məqsədi daşıyır. Müxtəlif haqlarda ümumiyyətlə sosial rifahın yaxşılaşdırılması üçün tədbirlər görülüb, əmək haqları artırılıb və yaxud da sosial müavinətlərin qiyməti artırılıb sosial müavinətlər. Bu dəfəki sərəncam sırf bu kommunal xərclərin tarif şurasının qəbul etdiyi, kommunal xərclərin artırılması və yaxud da ümumilikdə qiymət artımını kompensasiya edəcəkmi? Təbii ki, məqsəd kompensasiya edilməyə nail olmaqdan ibarətdir. Yəni, bildiyiniz kimi, kommunal xidmətlərin tariflərindəki artımlar, yəni sadə desək, kommunal xidmətlərin qiymətlərinin artması həm də istehlak bazarına təsir göstərir. Bunun təbii ki, birbaşa iqtisadi təsirləri var, psixoloji təsirləri var və həmin təsirləri minimallaşdırmaq üçün əmək haqqı və pensiyaların artımı prioritet idi və Cənab Prezident tərəfindən də qəbul edilən və nümayiş etdirən siyasi iradə də məhz bu istiqamətdə vətəndaşlarımızın sosial təminatının gücləndirilməsi məqsədi daşıyır. Bu kontekstin sözsüz, əslində sənəti də qeyd olunduğu kimi, əsas məqsədlərdən biri qiymət artımlarının təsirlərini minimallaşdırmaqdır və qiymət artımları yalnız idxal olunan məhsullarla bağlı deyil, eyni zamanda təbii ki, kommunal xidmətlərin tariflərindəki artımlar da nəzərdə tutulur və təbii kommunal xidmətlərin tariflərindəki artımlar qeyd etdiyimiz kimi iqtisadi həm də psixoloji təsirlər var, çünki əslində həmin xidmətlərin məhsulun maya dəyərindəki payı qədər qiymət artımından təsir olmalıdır. Amma bizim apardığımız monitorinqlər də göstərir ki, bəzi hallarda kommunal xidmətlərin qiyməti artdıqdan sonra biz istehlak bazarında, hətta bəzi hallarda birbaşa bağlı olmayan məhsulların belə qiymətlərində və ya az bağlı olan məhsulların qiymətlərində belə daha çox artımlar müşahidə olunur. Ona görə də məqsəd həmin qiymətlərin təsirini minimallaşdırmaq və təbii ki,
Əgər 40% yaxın əmək haqqı və pensiyada artımlar müşahidə olunursa, yəni sözə nəzər alsaq ki, interval 20-40% arasındadır, bu kifayət qədər böyük bir məbləğdir. Yəni əslində bu həm də növbəti dövrlər üçün artım baxımından yeni imkanlar yaradır. Çünki ilkin Maliyyə Nazirinin elan etdiyi rəqəmlərdə 2025-ci ildə orta aylıq əmək haqqının 1000 manata çatdırılması nəzərdə tutulurdu. Amma son artımlar göstərir ki, və ya olacaq artımlar göstərir ki, əslində bu hədəfə daha tez nail olmaq mümkün olacaq. Yəni 2025-ci ildən öncə orta aylıq əmək haqqının 1000 manata çatdırılması mümkün olacaq. Baxın, əmək haqqında xüsusən daha yüksək rəqəmlə ifadə olunan artımlar həm vətəndaşlarımızın gəlirliyinin artırılması baxımından vacibdir, həm də istehlak bazarındakı qiymət artımlarının təsirini minimumlaşdırması və dolayısıyla desək kompensasiya edilməsi baxımından da vacibdir. Onda rahat-rahat danışa bilərikmi ki, bu sosial paket həyata keçəndən sonra əhalinin alıcılıq qabiliyyətinə də bu təsir eləyəcək? Mən səhv eləmirəmsə, sizin bu istiqamətdə dediyiniz fikirləri oxumuşdum mətbuatda. Təbii ki, o məsələni çox rahat deyə bilərsiniz. Çünki bütün hallarda əgər gəlir artırsa, alıcılıq qabiliyyətinə təsir göstərir. Çünki əslində burada biz Rəhman müəllim öncə də qeyd etdiyimiz kimi birbaşa və ümumiyyətlə sosial paketlərdən birbaşa və dolayı faydalanan vətəndaşlarımız olur. Birbaşa faydalanan vətəndaşlarımızı biz qeyd etdik. Birbaşa əmək haqqısı və pensiyası artan vətəndaşlarımızdır və ya sosial proqramlarda iştirak edir. Məsələn, ünvanlı sosial yardım və digər proqramlarda və artıq həmin proqramlar çərçivəsində aylıq ödəniş məbləği artır. Bunlar birbaşa həmin proqramdan və sosial paketdən faydalanan vətəndaşlarımızdır. İkinci qrup vətəndaşlarımız əslində dövlət sektorunda çalışmayan, amma özəl sektorda çalışan vətəndaşlarımızdır. Və sosial paketlər reallaşan zaman həmin vətəndaşlarımızın da gəlirlərində və eyni zamanda bütövlükdə biznesin gəlirlərində artımlar olur. Çünki nəsə itibarilə əgər alıcılıq qabiliyyəti artırsa, yəni vətəndaş nə qədər çox gəlir əldə edirsə, o qədər çox xərcləyir. Yəni məsələn iqtisadi baxımdan, sosial baxımdan da və istehlak prinsip baxımdan da başa düşülən və təbii ki müşahidə olunan bir prosesdir. Və nəticə itibarən vətəndaş nə qədər çox xərcləyirsə, yəni istehlak nə qədər artırsa, özəl sektor o qədər faydalanır. Bu özəl sektorun gəlirlərində artımlar baş verir. Və sosial paketlər ümumiyyətlə və əvvəlki illərdə də təqdim olunan sosial paketlər də göstərir ki, sosial paketlər həm də özəl sektordakı orta aylıq əmək haqqıya və özəl sektorda çalışanların gəlirinə təsir göstərir. Çünki biznesin gəlirləri artır və biznesin gəlirləri artdığı üçün və yeni biznes subyektləri yarandığı üçün və özəl sektorda bu kontekstdən daha çox iş yerləri yarandığı üçün təbii ki, özəl sektor faydalanmış olur. O baxımdan sosial paketin digər vacib, eyni zamanda müsbət məqamı onlar ibarətdir ki, bu istehlakı artıracaq, alıcılıq qabiliyyətini artıracaq. Alıcılıq qabiliyyəti artırsa, təbii bu artıq özəl sektorun faydalanmasına imkan verəcək və gözlənilir 2022-ci ildən etibarən alıcılıq qabiliyyətində artımlar olacaq. Bu həm təbii ki xidmət, ictimai yaşayış, turizm sektorunda çalışanların gəlirlərinin artması baxımından çox vacib, ticarətdə çalışanların, çünki alıcılıq qabiliyyəti artması qeyd etdiyimiz kimi xərcləmənin artması deməkdir. Xərcləmənin artması həmin sektorlarda çalışanların daha çox gəlir əldə etməsi deməkdir. Ona görə düşünürəm ki, bu həm də özəl sektorun canlanması baxımından vacib. Çünki özəl sektorda aparılan monitorinqlər də göstərir ki, adətən istehlak azalanda, alıcılıq qabiliyyəti aşağı düşəndə özəl sektorun gəlirləri azalır. Məsələn, biz qiymət artımlarından bu kontekstdə dəyərləndirsə, qiymət artımlarının həm də o istehlak baxımından və alıcılıq qabiliyyəti baxımından negativ təsirləri var. Və sosial paketində mahiyyəti və fəlsəfəsi və eyni zamanda əsas məqsədlərindən biri ona ibarətdir ki, məsələn, o neqativ təsirləri minimumlaşdırmaq mümkün olsun. Çünki əgər, məsələn, hansısa bir xərclər daha çox artırsa, vətəndaş artıq, məsələn, turizm xidmətindən, ictimai yaşadan daha az istifadə edir. Yəni, qənaət etmək məcburiyyətində qalır, çünki digər istiqamətdə xərci artır. Amma əgər sosial paket təqdim olunursa, vətəndaşın əmək haqqısında gəlirində artımlar olursa, artıq bu imkan verir ki, vətəndaş, məsələn, turizm xidmətindən istifadə etsin, ictimai yaşayış xidmətindən istifadə etsin və daha çox xidmətlərdən istifadə edə bilsin. Və təbii ki, gəlirin bir hissəsi artıq o yeni xidmətlərə və yeni sektora daxil olur ki, bu da alıcılıq qabiliyyətinin artması fonunda özəl sektorunda sosial paketdən faydalanmasına gətirib çıxarır. Bəli, Vüqar müəllim, sosial tədbirlər ümumiyyətlə artan qiymətləri kompensasiya edir. Bəs ümumiyyətlə artımdan danışaq, artım beynəlxalq bazarla əlaqədardır ümumiyyətlə.
Təbii ki, qiymət artımlarının əslində daxili və xarici faktorlarla bağlılığı var. Sözsüz, yəni etiraf etmək lazımdır ki, kommunal xidmətlərin qiyməti bazara təsir göstərir. Burada iqtisadi təsirlər var, psixoloji təsirlər var. İqtisadi təsir olur ki, əgər xüsusən kommunal xidmətlərdən istifadə edən özəl sektorun xərcində artımlar olur və xərci artımı olduğu üçün bu artım maya dəyərinə və qiymətə təsir göstərir. Eyni zamanda psixoloji təsirlər var və yəni ki, sizlər də xatırlayırsınız, məsələn, benzinin qiyməti artan zaman hətta benzinlə bağlı olmayan və ya az bağlı olan məhsulların və eləcə də ərzaq məhsullarının qiymətlərində artımlar olur. Ona görə də burada bir psixoloji təsir var. Əgər tənzimlərin qiymətləri artırsa, tənzimlənməyən bazarın müəyyənləşdirdiyi qiymətlərə psixoloji təsir göstərir. Və çox təəssüf ki, bunu da xüsusilə qeyd etmək lazımdır ki, çox təəssüf ki, bəzi sahibkarlar bu tip hallarda daha çox süni şəkildə qiymət artımlarına gedirlər və süni şəkildə qiymətləri artırmağa çalışır, daha çox gəlir əldə etməyə çalışırlar. Bu da əslində psixoloji faktorlardan yaranan qiymət artımlarıdır. Amma sözsüz, qiymət artımlarının digər səbəbi idxal inflyasiyasıdır. Çünki dünya bazarında qiymətlərdə artımlar var və bizim əslində keçirdiyimiz sorğular və monitorinqlər göstərir ki, nəinki ərzaq, eyni zamanda qeyri-ərzaq məhsullarının qiymətlərində də artımlar var. Məsələn, mebelin qiyməti post-lockdown deyək, yəni qərb ölkələrində sərt karantin tədbirləri başa çatdıqdan sonra təxminən 25%-ə yaxın artıb. Niyə artıb? Çünki lockdown, sərt karantin tədbirləri tətbiq olunduğu dövrdə həmin fabrikalar və zavodlar çalışmayıb, amma onların bəlli bir xərci var. İşçilərin xərci var, o işçilərin əsas hissəsini saxlayır. Binalar, eyni zamanda ofis xərci var, kommunal xidmətlər var. Artıq sərt karantin tədbirlərindən sonra həmin şirkətlər həmin dövrdə, yəni pandemiyanın sərt olduğu dövrdə yaranan xərclərin bir hissəsini artıq yeni məhsulun üzərinə kompensasiya edir və çalışır ki, həmin xərci artıq yeni məhsul istehsalında bir yumşaq desək çıxara bilsin. Bu da təbii ki, dünya bazarında da qiymət artımları yaradır. Xüsusən nəzərə alsaq ki, Azərbaycanın istehlak etdiyi gündəlik məhsulların, gündəlik istehlak məhsullarının təxminən 65%-i idxal olunur. Yəni, baxım, təbii ki, əgər xaricdə qiymət artımları baş verirsə, nəticə itibarilən bu daxildə idxal nəticəsində, idxal inflyasiya nəticəsində istehlak bazarının qiymət artımlarını gətirib çıxarır və nəticədə təbii ki, vətəndaş artıq qiymət artımlarını hiss edir. Ona görə də iqtisadi psixoloji təsirlər var, idxal inflyasiyasının təsirləri var və sosial paketin də qeyd etdiyimiz kimi məqsədi ondan ibarətdir ki, həmin qiymət artımlarının vətəndaşın büdcəsinə, vətəndaşın sosial təminatına təsirləri minimallaşdırmaq mümkün olsun. Və biz əslində qiymət artımlarına baxsaq və təklif olunan sosial əmək haqqında sosial artım faizlərinə baxsaq, görsənir ki, məqsəd məsələnin təsirlərin kompensasiyasına nail olmaqdan ibarətdir.